İyunun 15-i saat 08:35-dən saat 10:30-a dək Rusiya sülhməramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri kənd təsərrüfatı işləri adı altında Azərbaycan ordusunun Füzuli rayonu istiqamətində yerləşən mövqelərinin qarşısında uzunmüddətli fortifikasiya qurğularının quraşdırılmasına cəhd göstəriblər. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, bölmələrimiz tərəfindən görülən təxirəsalınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. Bundan əlavə, saat 05:45 radələrində qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri ordumuzun Füzuli rayonu istiqamətində yerləşən mövqelərini atıcı silahlardan da atəşə tutub. Azərbaycan ordusunun bölmələri tərəfindən qeyd olunan istiqamətdə adekvat cavab tədbirləri görülüb.